Salam, qeyd elədiyimiz kimi bugün Azərbaycan tarixi 5-ci siniflər üçün 31-37-ci mövzuları müzakirə edəcəyik. Burada bəzi mövzular var ki, biz məktəbdə keçə bilmədik, çünki karantin dövrü ilə əlaqəli olaraq. Onlarda həmin mövzularda əsas nələrə diqqət etmək lazımdır, nələri yadda saxlamaq lazımdır, bunları başlayacağam mən izah eləməyə. İlk 30 dərsdə biz artıq bir çox məsələlərdən danışmışıq. Demək olar ki, Azərbaycanın qədim dövrü, orta əsrlər dövrünə müzakirə eləmişik. Bu gün 31-ci dərsimiz Azərbaycan tarixini yazanlar, tarixi yazanlar adlanır. Burada iki şəxs öyrənilir. Bu iki şəxs kimlərdir? Onlardan birincisi Abbas Qulağa Bakıxanovdur. Qısaca onun haqqında nələr yadda saxlamaq lazımdır? Abbas Qulağa Bakıxanov Bakıda Əmircan kəndi və ya Xilə yazılıb, orada doğulub. Demək ki, Bakıxanov bir çox sahədə onun haqqında məlumat var ki, məsəl üçün deyir ki, bir çox dil bilirdi, ilahiyyat fənnini bilirdi, hətta astronomiya. Ümumiyyətlə şagirdlər bu dərs keçirlər ki, bu Bakıxanov nə qədər, yəni belə məlumatlı, geniş bir insan olub da. Bakıxanovla bağlı belə bir məlumat var ki, o Türkmənçay müqaviləsinin həm də şahidi olmuşdur. Türkmənçay müqaviləsi imzalanarkən orada tərcüməçi kimi fəaliyyət göstərmişdi. Bax, bunu mütləq bilək. Daha sonra Bakıxanovla bağlı Abbas Qulağa Bakıxanov xan nəslindən idi. Demək ki, təhsil almışdı, yaxşı təhsil almışdı. Ərəb, fars dillərini, daha sonra rus dilini bilirdi. Hətta kitabınızda şəkil var. Həmin şəkildə göstərilir ki, o demək ki, həmin şəkildə rus şairi demək ki, Aleksandr Sergeyeviç Puşkindən, həm də onun ailə dostu olduğunu oradan biz görmüş ola bilirik. Ən önəmli məsələ nədir Bakıxanovla bağlı? Demək ki, o tariximizlə əlaqəli sistemli bir əsər yazıb. 1841-ci ildə həmin əsəri yazıb. Əsərin adı Gülüstan-ı İrəmdir. Əsəri qədim dövrlərdən başlayaraq 1813-cü ilə qədər, yəni Gülüstan sülhünə qədər ki, Azərbaycan tarixindən bəhs eləyir. Onun bir dənə sözü var, deyir ki, hər şey puç olub gedəcək, əsas önəmli olan şey nədir? Elmdir və ədəb, əxlaqdır. Demək ki, biz bu dərsi öyrənən təbii ki, birinci elmli olmağı, əxlaqlı olmağı. Çünki bir valideynin övladına verəcəyi ən gözəl sərvət tərbiyədir. Biz də öz əxlaqımızla, elmimizlə həm valideynlərimizin, həm də ölkəmizin adını yücəltməliyik, yaxşı insanlar olmalıyıq. Gəldik Mirzə Kazım bəyə, deyir ki, onun adı şeyin adı. Əsl adı deyil. Əsl adı nə idi? Bir sual verəcəm təbii ki, burada. Demək ki, Mirzə Kazım bəy Dərbənddə deyir ki, onun atası ruhani idarəsinin başına duran bir şəxs idi. Yəni bunlar nəyə göstərir? Əslində Rusiya dövründə hər adam təhsil ala bilmirdi. Yəni imkanlı olmaq lazım idi ki, təhsil alsınlar. Mirzə Kazım bəy həmin şəxslərdən birisi idi. Uşaq yaşında deyir ki, ərəb qrammatikası ilə bağlı əsər yazmışdı. İslamla bağlı yazdığı əsəri deyir Rus Maarif naziri. Rus Maarif nazirinin bax testlərdə düşür. 2 dənə məlumat var. Birisi deyir ki, Rus Maarif naziri bunun əsərinin ilk başda çap edilməsinə icazə vermir. Elə bilir ki, İslam dinini mi yayacaqlar, yaymaq istəyir. Bu arada İslam dinindən danışmışkən, bu gün Ramazan bayramıdır. Bayram münasibətilə dinləyən və dinləyəcək şagirdlərimi təbrik edirəm. İnşallah xeyirli, bərəkətli ömürlər yaşasınlar. Valideynlərinizi təbrik edərsiniz mənim adımdan. Deyirik ki, amma daha sonra həmin öz əsərlərini İngiliscə, fransızca çap elətdirdikcə görürlər ki, bu əsərlərdə problem yoxdur və çox maraqlı əsərlərdir. Ondan sonra onun əsərinin çap edilməsinə icazə verilir. Mirzə Kazım bəy də ərəb, fars dillərini, hətta ingiliscə, fransızca da demək ki, nə edə bilirdi? Oxuya bilirdi, o sahələr, o dilləri də bilirdi. Yadda saxlayın, bunun sahəsi daha çox dilçilikdir və şərqşünaslıq adında bir elmin əsasını qoyub. Şərqşünaslıq elminin əsasını Rusiyada qoyan şəxs kimdir? Mirzə Kazım bəydir və başqa 2 dənə önəmli məsələ var. Bunlardan birisi deyir ki, Mirzə Kazım bəy müxtəlif mükafatlar verilmişdir. Rusiya Elmlər Akademiyasının demək ki, gümüş, qızıl ordenləri ilə təltif olunmuşdur. Bax, bunları yadda saxlayaq. Deyir ki, o vəfat eləyərkən Rusiya Maarif naziri demiş ki, bu böyük bir itkidir bizim üçün. Ümumiyyətlə, o Azərbaycan tarixi ilə bağlı da əsər yazmışdı. Azərbaycan tarixi ilə bağlı əsər yazması, eyni dərsin, yəni eyni dərsdə müzakirə edirik, hansı dərsdə Azərbaycan tarixini yazanlar. Tarixi yaratmaq qədər tarixi yazmaq da önəmlidir. Çünki tarix yazılmasa, o daha sonra unudular və yaxud da təhrif olunar. Ona görə biz tariximizi nə etməliyik? Həm tarix yaradılma hissəsində iştirak eləməliyik, həm də tarix yazmağa da çalışmalıyıq. Gəldik növbəti mövzumuza. 32-ci dərsimiz Mirzə Fətəli Axundzadədir. Mirzə Fətəli Axundzadə demək ki, Şəkidə doğulubdur.
və o, demək ki, təhsilini o da Tiflisdə alıbdır. Müəllimləri də ki, ilk başda əmisi bunun təhsil almasına, daha sonra Mirzə Şəfi Vazeh, o da böyük şairlərdən birisi idi, təsir edir. Demək ki, onun adı ilə bağlı dərs belə başlayır. Deyir ki, Monsieur Jordan adlı, Dərviş Pəris adlı bir film var. Filmdə bir səhnə var. Fransadan bir, şəxs gəlir bura təbiət elmlərini öyrənməyə və burada bir, cavan oğlanı görür, onu aparmaq istəyir. Təbii ki, cavan oğlanın ailəsi buna razı olmur, daha çox anası gil və onlar bir dərviş tapırlar, guya ki, bu da sehr eləyib, fokus eləyib, neyləyəcək? Parisi partladacaq. Bu fokus elədiyi vaxtda nə olur? Həqiqətən də Parisdə bir çevriliş olur. Parisdə bir çevriliş olur və həmin çevriliş elə əlaqələndirirlər guya ki, bu şeyin əlaqəsi, dərviş məsələsi, amma heç bir əlaqəsi yoxdur. Yəni əslində bu geridə qalmışlığı, əslində bu cahilliyi göstərir. Baxın, Avropadan bir şəxs təhsil almaq üçün Azərbaycana gəlir, daha doğrusu nə etmək üçün? Deyək, Azərbaycana gəlir, burada bitki elmlərini öyrənir, amma buradan bir şəxsin Fransaya gedib təhsil almasına ailəsi imkan vermək istəmir. Daha sonra onun əsərlərindən Azərbaycan teatrının əsası qoyulub. Hansı əsəridir o? Xüsusən yadda saxlayırıq. Sərgüzəşt Vəziri Xani Lənkəran. Bu əsər əsasında teatrımız bu əsər əsasında yaradılmışdır. Demək ki, gəlik digər məsələ isə nədir? Mirzə Fətəli Axundzadə ilə bağlı dedik ki, onun maarifləndirməklə bağlı, əhalinin inkişafı ilə bağlı fikirləri var idi ki, həmin fikirləri daha sonra da bizə bir yol göstərəcək. Deyir ki, xalqı oyatmaq üçün onu maarifləndirmək lazımdır, onu inkişaf elətdirmək lazımdır. Həmin maariflənmiş şəxslər artıq vətən üçün bir şeylər eləməlidirlər. Artıq o azadlığı əldə etdikdən sonra onu qoruyub saxlamaq da önəmlidir. Yəni Axundzadə Azərbaycan tarixində maarifləndirmə sahəsində çox önəmli bir şəxs hesab olunur. O da demək ki, Mirzə Kazım bəylə oxşar bir cəhət var idi. Onlar hər ikisi ərəb əlifbasını dəyişdirmək istəyirdilər, Latin əlifbasına keçirmək istəyirdilər. Bax, bu cəhətlər bunların oxşar cəhətlər hesab olunur. Gəldik digər məsələ nədir? Demək ki, növbəti mövzumuz milli mətbuatın yaranmasıdır. Milli mətbuat mövzusunda belə bir başlıq var ki, 19-cu əsrin ikinci yarısında, yəni ki, 1850-dən sonraki illərdə Azərbaycana bir neçə sahədə oyanış oldu. Bunun təbii ki, səbəbi iqtisadi inkişaf idi. Yəni iqtisadi inkişaf elədikcə insanların məktəbi oxumağa, teatra getməyə, daha sonra qəzet almağa nisbətən bir pulları, imkanlar olur. Həm də bu, deyək, inkişafın gətirdiyi yeniliklər idi və Azərbaycan mətbuatının əsasını qoyan Həsən bəy Zərdabi. Həsən bəy Zərdabi Zərdabda doğulub, məktəbi Tiflisdə oxuyub, amma universiteti Moskvada oxuyub və daha sonra gələndən sonra müəllim işləyir. İnsan, yəni dərs keçdiyi müddətdə şagirdlərinə açıq fikirlə, köhnə, yəni deyək, cahilliyə qarşı olması, bəzi şeyləri sərt tənqid etdiyinə görə onu təqib edirlər, imkan vermirlər müəllim işləməyə. O da deyir ki, başqa hansı üsuldan əhalini oyatmaq olar? Təbii ki, qəzet çıxartmaq, çünki o vaxtı ruslar dilinə imkan vermirdilər. Ana dilində məktəbə, ana dilində mətbuat, qəzet çıxardılmasına imkan vermirdilər. Bu əkinçi qəzetini çıxarır. Bunu belə yadda saxlayırıq. Sanki Azərbaycanın mətbuatının ilk toxumları əkinçi ilə əkilib. Daha sonra əkinci qəzeti 1875-də çap edilməyə başlayır. 22 iyul mətbuat günüdür. Hal-hazırda həmin peşə sahibləri o günü qeyd edirlər. Amma 2 il sonra həmin qəzetin çıxardılması dayandırıldıqdan sonra başqa zamanda çıxan qəzetlər sanki onun nə olur? Davamçıları olur. Yəni əkilmiş toxumun meyvələri olur. Bax, bu cəhətdən də önəmlidir. Gəldik demək ki, Həsən bəy Zərdabi ilə bağlı bir başqa məsələ də var. Deyir ki, o 1896-cı ildə qızlar üçün məktəb açmaq istəyirdi və müraciət eləyir Bakının qubernatoruna. O isə narazılıq bildirir, yəni razı olmur. Daha sonra deyir, bu təklifi yerinə yetirilməsində Azərbaycanın böyük xeyriyyətçisi, demək ki, Hacı Zeynalabdin Tağıyevin böyük rolu olacaq. Mənim üçün ümumiyyətlə dərs keçərkən şagirdlərdən soruşuram ki, Hacı Zeynalabdin Tağıyev haqqında nəsə tanıyır, bilirsinizmi? Adətən 5-ci sinif şagirdləri, ümumiyyətlə bütün şagirdlər onu tanıyırlar, bilirlər. Səbəb nədir? Çünki Hacı Zeynalabdin Tağıyev, yəni bizim həmdə 33-cü dərsimizdir, Azərbaycan tarixində böyük xeyriyyətçidir, böyük bir nəslin eləyə bilməyəcəyi işi tək eləmiş bir şəxsdir. Həm də baxın, o şəxs çox insana faydası dəydiyi üçün unudulmur. Ümumiyyətlə tarixdə çox insana faydası dəyən,
çox insana zərəri dəyən insanlar unudulmurlar. İndi biz seçim eləməliyik. Çox faydası dəyən insanlardan mı olacağıq, yoxsa çox ziyanı? İnşallah ümid edirəm ki, biz insanlara, vətənimizə faydalı işlər görən insanlardan olacağıq. Hacı Nəbi Tağıyev də kasıb bir ailədə doğulmuşdu. Atası çəkməci işləyirdi. Hətta bunu usta yanına qoymuşdu. O da şagird kimi bənnalığı, divar tikməyi öyrənmişdi. İlk başda belə işləyir, daha sonra öz üçün bir balaca mağaza açır. Orada neft məhsulları satır. Sonra oradan topladığı pulla ortaqlaşa bir neft ərazisi, neft çıxa bilməsi ehtimal olan bir ərazi alırlar. Amma həmən neft çıxmır. Təbii ki, bunun yanındakı o ortaqları yavaş-yavaş başlayır etməyə, nefti çıxmadığı üçün ümidsiz qaldıqları üçün o torpaqları satmağa. Hacı Nəbi Tağıyev belə deyirlər də kasıb yatır, səhər oyananda zəngin olur. Yəni belə fərqli bir cəhəti var. Təbii tarix daha sonra elə gətirir ki, zəngin yatıb bir gündə kasıb oyana biləcək. Çünki Sovet quruluşu qurulanda onun bütün mal-mülkünü əlinə alacaqlar. Amma biz hal-hazırda kasıb yatdı, zəngin oyandı. Oyandıqdan sonra nə edir? Təbii ki, bu o qazandığı pulla deyir ki, həm də vətəni uğrunda, vətəni üçün mənəvi bir borc hesab edirdik. Onlar üçün, onların təhsili üçün, onların maariflənməsi məsələsində, onların tutaq ki, iqtisadi cəhətdən inkişaf, bax toxuculuq fabriki açır. Daha sonra nə edir? Neftdən gələn puldan məsələn balıq vətəgələri, ümumiyyətlə daha sonra şollar suyun çəkdirməsi xüsusən məktəb kitablarında verilir. Buna diqqət edək ki, Bakıda çoxlu şəxs, çox insan gəlib toplaşmışdı. Fəhlilər gəlirdilər, işləməyə gəlirdilər. Su çatmırdı. Misal üçün ki, misal üçün 100 minlik bir su ehtiyatımız var idi. Amma tutaq ki, bu sayı 200 min olduqdan sonra su çatmırdı. Ona görə su gətirilməsi, Bakıya su gətirilməsi məsələsi təklif olunur. Bəziləri deyirlər ki, Kürdən, Salyan ərazisindən gətirək. Bu razı olmurdu ki, təmiz su içmək lazımdır, içilməsi lazımdır. Ona görə xaricdən öz hesabına mühəndis gətirir, mütəxəssis gətirir və Bakı şollar suyu başlayır çəkilməyə. 1917-ci ildə çəkilib başa çatdırılır. Bax, bunlar da 20-ci əsrə aid hadisələrdir. Demək ki, Hacı Nəbi Tağıyevlə bağlı bilməmiz lazım olan digər bir məsələ də o Azərbaycan teatrı üçün bina tikir öz hesabına, bina tikir. Sonra kitabımızda var Azərbaycan Milli Tarix Muzeyi. Deyir ki, şəkli verilir burada görəcəksiniz. Bir sual verəcəm burada. Deyir ki, Azərbaycan Milli Tarix Muzeyində hansı eksponat saxlanılır? Bu eksponat önəmli bir eksponatdır. Bilənlər cavabını yazsınlar. Sonra da yaza bilərlər dinləyənlər. Biraz bayramda demək az izləyən ola bilər. Demək ki, gəldik böyük xeyriyyətçimiz oldu Hacı Nəbi Tağıyev və bunun iş gördüyü iş sahələrini saydıq dedik ki, neftdən pul qazanır, xaricə tələbə göndərir, tələbələr üçün internet məktəb açdırır Mərdəkanda, sonra teatr məsələsi, sonra deyək ki, toxuculuq fabriki, bax bunlar hamısı önəmli işlərdir. Gəldik digər məsələ Molla Nəsrəddin jurnalı. Bu biraz deyək ki, şagirdlərin çox xoşu gəlir bundan. Deyir ki, bir həm də biraz satirikdir, gülməlidir. Satira nə deməkdir? Yəni ki, acı gülüş. Yəni ki, belə deyək də, dərs oxumayan uşağa deyirsən ki, sən çox güclü dərs oxuyursan. Əslində nə demək istəyirsən? Yəni dərs oxumadığını. Və ya da biraz tənbəl adama deyirsən, sən çox çalışqansan. Və ya da ki, məsələn, valideyn qarşısında məsuliyyətini çox az hiss edən uşaqdır. Ta ki, anası atası bütün gün çalışır, bu uşağa ta ki, dəftər, kitab, paltar alırlar ki, oxusun, özünə bir gün ağlasın, savab bilsin, anası atasına da baxsın. Amma uşaq heç umurunda deyil, yəni vecinə deyil heç nə. Belə şagirdə deyirsən ki, satirik olaraq deyirsən ki, yəni bu uşaq valideynlərin haqlarını çox yaxşı başa düşür. Amma əslində başa düşməyib demək istəyirsən. Demək Molla Nəsrəddin jurnalı 1906-cı ildə çıxan satirik jurnaldır. Demək bu 20-ci əsrə düşür, görürsünüz 1906-cı ildə çıxıb. Və digər məsələ isə nədir? Digər məsələ burada deyir ki, bir şəkil var. Molla Nəsrəddinin ilk üzündə bir dənə molla gəlib, camaat yatır, belə gərnəşirlər. Onlara deyir ki, siz deyib gəlmişəm, məsəl üçün deyib başlayır yazı. Və orada gözləyən yatan adamları oyatmamaq. Yəni ki, məsəl üçün bir bu. Növbəti bir şəkil daha var. O bir şəkildə görürsünüz ki, orada bir müsəlmanların ordusu var. Qarşı tərəf isə düşmən ordusu, deyək də, rusların ordusu. Onlar nizami ordudur, əllərində silah, qəşəng geyiniblər, amma müsəlmanlara aid ordu belə dağınıqdır, belə çox da yaxşı təşkil olunmayıb, nizami bir ordu deyil. Bax, məsələn, o məsələ verilib. Deyirik ki, və burada başqa bir toxunulan məsələ, demək ki, nə məsələsidir? Orada göstərilir ki, dil məsələsidir ki, hər kəs, hər bir şəxs öz ana dilini bilməlidir. Hətta o belə yazılır, ifadə olaraq deyir ki, mən dünyaya gələndə öz dilimlə dünyaya gəlmişəm, ana dilimlə danışmalıyım. Bax, bu gün də bəzi məsələlər baxsın, insanlar çox önəmli yerlərə gəlib, çox önəmli iş işləyir, amma Azərbaycan dilində 5-6 dənə cümləni arxa-arxaya deyə bilmir. Yəni eləyir, belə danışa bilmir, nə gəlir danışır ağzına. Yəni ona görə biz
özümüzü həm də öz ana dilimizi bilməliyik, öz ana dilimizi bunun üçün nə etmək? Təbii ki, əlavə kitabları, məktəb dövründə mən fikirləşirəm bir dənə kitab listəsi paylaşım. Yəni bunları şagirdlər oxusa həm tarixi baxımdan, həm də şəxsiyyət kimi formalaşmalarına faydalı olar, həm də nitq qabiliyyətləri inkişaf eləyər deyə bir kitab listəsi paylaşacağam. Onu həm YouTube-da da, Facebook-da da elan edərəm, yəni yazaram, paylaşaram, istifadə eləyərsiniz. Gəldik demək ana dil məsələsinə toxunulub orada. Digər məsələ, digər mövzumuz isə Mirzə Ələkbər Sabirdir. Mirzə Ələkbər Sabir də Molla Nəsrəddin jurnalında yazıb. Molla Nəsrəddin jurnalı haralarda çap olunub deyə testdə sual düşə bilər. Bakıda, Təbrizdə, Tiflisdə çap olunub. Bu jurnal çox önəmli bir jurnal idi. Demək ki, Mirzə Ələkbər Sabir də Hop-Hopnamə əsəri var, bəlkə ədəbiyyatdan eşitmiş olarıq. O da demək öz dövrünün deyək ki, acılarını, çətinliklərini şeirləri ilə dilə gətirirdi. Orada bir neçə məsələ var, deyir ki, məmləkəti rey satıram, yəni ki, Qacar hökmdarı İran ərazisini demək ki, ingilislərə, xariclərə satmasını sanki belə tepsiyə qoyub, deyək də, sinimə qoyub belə satır. Yəni bu əslində öz məmləkətini, öz ölkəsində insanın satqın olmaması, satmamasını dilə gətirmək istəyir. Bir başqası demək ki, uşağı belə dartışdırırlar, müəllim gəlib, polis gəlib, bir tərəf atası deyir ki, oxutmuram, əl çəkin, uşaq mənimdir məgər, oxutmuram, əl çəkin. Bu şeiri çox şəxs bilir. Ümumiyyətlə uşaqlarla bağlı bir çox şeiri var, məsəl üçün Cütçü, məsəl üçün şeiri var, məsəl üçün Cütçü sürür, tarlada Cüt sürür. Yəni şagirdlər bilirlər böyük ehtimalları. Həm də çox rahat əzbərlənir. Mirzə Ələkbər Sabir həmçinin məktəb açır, Şamaxıda doğulub. Demək ki, Ümid adlı bir məktəb açdırıb. Yəni ki, ümid edirdi ki, burdan faydalı insanlar çıxacaqlar və vətənə, insanlara faydalı olacaqlar. Bax, buna görə Mirzə Ələkbər Sabiri xüsusən yadda saxlayaq. Amma onun ümumiyyətlə həyatı çətin olub. Ümumiyyətlə belə bir şey var ki, ölkə üçün faydalı iş görən insanların həyatı biraz çətin olur. Amma baxın, çətin olsa da sonrakı insanlar tərəfindən unudulmurlar. Məsələn, bizim rayonda yaşadığımız küçə Mirzə Ələkbər Sabir küçəsi adlandırılır. Bunu da belə deyim burdan. Keçək. Digər mövzu isə Cənubi Azərbaycanla bağlı bir mövzudur. Səttərxan. Yadınıza gəlirsə, biz əvvəlki dərsimizdə 30-cu dərsdə belə bir mövzu keçmişdik ki, Azərbaycan demək ki, Türkmənçay müqaviləsi ilə iki hissəyə bölündü. Qacarların hakimiyyətinə qalan cənub hissələr və rusların hakimiyyətinə qalan şimal hissələr. Biz ancaq şimaldan danışmışdıq. İndi biraz da gedək cənubda görək vəziyyət necədir. Demək ki, 20-ci əsrin əvvəllərində Cənub Azərbaycanda hakimiyyətə qarşı narazılıq var idi. Xüsusən onlar istəyirlər ki, məşrutə, yəni ki, necə deyək, bir qayda qanun konstitusiyaya qəbul edilsin. Xaricdən gələn şəxslər ölkənin sərvətlərini çapıb talamasınlar. Bayaq da Mirzə Ələkbər Sabirdə dedik ki, məmləkəti rey satılmasın, yəni ölkəni xaricdən gələn insanlara önəmli yerləri, sərvətləri satılmasın deyə narazılıq başlayır. Təbii 20-ci əsrin əvvəllərində Səttərxan və Bağırxan adlı iki şəxs olur. Bunlar demək ki, fədai dəstələr olurlar. Təbrizdə bunlar narazılıq eləməyə başlayırlar. 1905-dən 1911-ci ilə qədər bunların narazılıq adı mübarizəsi davam edir. Fədai sözü düşür şagirdlər üçün bilməlidirlər. Fədai, yəni bir məqsəd üçün, özlərini fəda eləyən vətən üçün şəxslər ümumən fədai adlandırılır. Demək ki, bunlar demək ki, Təbrizdə olub üsyan, narazılıq və bir müddət hətta Təbrizdə deyir ki, hamı, bütün məhəllələr, bütün ərazilər təslim olduğu vaxt orada bir məhəllədə narazılıq başlayır. Onlar hər yerdə ağ bayraqları götürürlər, qırmızı bayraq taxırlar, məsələn, mübarizəyə başlayırlar və Təbrizi azad edirlər. Amma sonradan təbii ki, Qacar ordusu xaricdən gücün aldığı kömək vasitəsilə bu üsyanın yatsızdırması məsələsi var. Bunları xüsusən yadda saxlayaq. İndi bu mövzu ilə da həmçinin Azərbaycanın yeni dövr mövzularını bitirmiş oluruq. Gəlir, bundan sonraki mövzu ən yeni dövrdür. İndi burada dayanaq, biraz sual cavab eləmək istəyirəm 3-4 dəqiqə kimi. Burada bayaq sual vermişdim ki, Azərbaycan Milli Tarix Muzeyində hansı eksponat saxlanılır? Bu sualı cavab elə ki, düzgün yazan yoxdur. Bir nəfər yazıb ki, onun evi Tarix Muzeyidir. Bəli, evi Tarix Muzeyidir, Hacı Zeynalabdin Tarix evi. Amma həmin muzeydə saxlanan ən önəmli eksponat hesab olunur hansı tapıntı. Bu sual belədir. Gələk bir neçə məsələni danışaq. Demək ki, 37-ci dərsə çatdıq. Siz nəyi bilməlisiniz? Demək ki, Azərbaycan ərazisinin qədim insanların yaşadığı yer olduğunu, Azıq mağarasını, Qobustan abidəsini. Daha sonra dedik ki, əmək alətləri, daşdan düzəlməsi, mis, tunc, dəmir, ümumiyyətlə insanların həyatına baş vermiş yeniliklər, ilk yaranan dövlətimiz, daha sonra Tomris haqqında keçmişdik. Daha sonra məsələn Atropatena, Albaniya, dini inanclar, bunlar oldu qədim dövr.
Daha sonra gəldik orta əsrlərdə danışmışdıq Cavanşirdən. Cavanşir demişdik çətin bir vəziyyətdə ölkəsinin azadlığı üçün çalışırdı, mübarizə aparırdı. Demək Xəzərlərlə, ərəblərlə apardığı danışıqlar, onlarla qurduğu ittifaqlar, müttəfiq olması, öz ölkəsini dağıntılardan qurtarması məsələsi çox önəmli idi. Sonra bir azadlıq mübarizəsi, Xürrəm hərəkatını keçdik, Babəkin fəaliyyəti. Daha sonra şəhərlərimiz haqqında dərslərimiz keçmişdik, müxtəlif şəhərlər haqqında. Misal üçün, ən çox paytaxtımız olan şəhər var idi, misal üçün, onların içində. İndi bu dərslərlə bağlı, bir hərəslə bağlı 2 sual verib mövzumuzu bitirək. Demək ki, tarix yazanlarla bağlı birinci sualımız gəlir. Deyirik ki, Abbasqulu Bakıxanov Gülüstan İrəm əsərini yazıdanda hansı mənbələrdən istifadə edib, hansı dildəki mənbələrdən istifadə edib? Birinci sual bu. İkinci sual budur ki, bu Gülüstan İrəm əsərində Azərbaycan tarixinin hansı məsələləri işıqlandırılıb, yəni öz əksini tapıb? Birinci sualımız bu. Digər mövzu Axundzadə ilə bağlı. Axundzadənin demək ki, Axundzadənin deyirik ki, əsərlərindən kitabımızda ikisinin adını mən çəkdim. Üçüncü bir əsər haqqında da məlumat var. O əsər hansı əsərdir? Demək, mən çəkdim adların arasında Dərviş Məstəri Şah Paris Spartadır, bir də Sərgüzəşt Vəzirxanı Lənkəran. Üçüncüsü haqqında da bir məlumat var. Görüm onu kim belə daha diqqətlə axtarıb tapa biləcək. Digər mövzumuz demək ki, böyük milli mətbuatımızın yaranması mövzusuydu. Yaxşı, burada sual budur ki, Qızlar Məktəbini açmaq üçün neçənci ildə müraciət eləyir və onun müraciəti qəbul edilmir demişdik. Bəs ümumiyyətlə Azərbaycanda Qızlar Məktəbi neçənci ildə açılıb? Belə bir sual verək. İlk Qızlar Məktəbi. Növbəti Molla Nəsrəddin jurnalı ilə bağlı deyirik ki, Molla Nəsrəddin jurnalında demək əsas ifadə edilmək, dilə gətirilmək istəyən məsələ nə idi? Yəni Molla Nəsrəddin jurnalını çıxartmaqda məqsəd nə idi? Molla Nəsrəddin jurnalını çıxardan şəxs kim idi? Onun adını heç çəkmədim bayaqdan danışarkən, diqqət etdinizsə. Gəldik Mirzə Ələkbər Sabirlə bağlı. Deyir ki, Mirzə Ələkbər Sabirin Azərbaycan Cənubu ilə bağlı yazdığı əsərdə adı çəkilən hökmdarın adı nə idi? O şeirdə verilib adı. Və Azərbaycan Cənubunda baş vermiş Səttarxanın köməkçisi, həmin hərəkat neçə il davam edib, neçədə başlayıb, neçənci ilə bitib? Bu rahat sual oldu bilirəm. Belə, ümid edirəm ki, bu dərslər faydalı olur. Artıq biz Azərbaycan yeni dövrünü də bitirdik. Növbəti bir dərsimizi mən elan edəcəm. O sırf sual-cavab olar və yəni, ümumiyyətlə nəyi yadda saxlamalıyıq şəklində. İzlədiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, faydalı olur. Yəni evdə qaldığınız müddətdə bu dərslər vasitəsilə tarixini eləmiş olursunuz, bir daha təkrarlamış olursunuz. Növbəti dərslərdə görüşmək diləyilə. Özünüzə yaxşı baxın. Sağ olun. Bayramımız bir daha mübarək olsun.